Bəli, vətən müharibəsindən sonra biz işğaldan azad edilən ərazilərlə bağlı xəbərlər təqdim edirik. Keçən ilin bu vaxtı isə Cəbrayılın Füzulinin 27-ci işğal il dönümü idi. Artıq o qanlı qadalı tarix keçmişdi. İndi isə əzəli torpaqlarımızda qurur yaradırıq. Lələtəpə neolit dövrü yaşayış yerində isə arxeoloji tədqiqatlar aparılıb, nəticədə yeni tapıntılar aşkarlanıb. Hər biri 16 kvadrat metr olan 4 sahədə aparılan qazıntı zamanı bizim eradan əvvəl 6-cı minilliyin birinci yarısına aid oval, dairəvi və düzbucaqlı quruluşda çiğ kərpicdən 3 tikinti qalığı və həyətin divarının bir hissəsi tapılıb. Burada aşkarlanan skeletlərdən götürülən nümunələrin Hacettepe Universitetinin antik DNT laboratoriyasında DNT analizləri aparılacaq. DNT çalışmaları ümumilikdə neolit dövründə Qarabağ ərazisində baş verən etnik mədəni dəyişikliklərin öyrənilməsi üçün əhəmiyyətli hesab olunur. Təxminən məzarlıq kimi istifadə olunan ərazinin qalınlığı, yəni təbəqənin qalınlığı 1 metrə yaxındır və burada müxtəlif səviyyələrdə 8 qəbir aşkar etmişik və bu qəbirlər də 14 skelet dəfn olunmuşdur ki, elə qəbirlər var ki, burada bir qəbir çalası müxtəlif dövrlərdə müxtəlif insanlar dəfn edilmişdir. Və bu ilki qazıntılarımızda bunların ən maraqlısı olur ki, 4 insan ayrı-ayrı vaxtlarda insanlar dəfn olmuşdur. Belə biz qəbir aşkarladık və burada sümüklər qarışdırılmışdır. Və insanlar özlərinə aid əmək alətləri və bəzək əşyaları ilə birlikdə dəfn olunmuşdurlar.